Abi yazalım dostlar, ben Ferdi Burak. Bu cünsünle Azerbaycan'da 5 hayatında Survivor taşıdı. Yani bunu Azerbaycan'da seçen yoktu. Seçen olmuştu yani. Meşhurlardan dedim ki yani bunu Survivor'a Zef seçmişti ama onu ev şartında demişti. Ben ise bunu meşe şartında dedim. Görün ne de Survivor olur. Meşe şartında. Eğer bu video patlasa bunu yani Survivor'ı meşe şartının yani az kalmağına çetirdi. Bir aylık az kalmağına çetirdi. Meşe hayatında bir ay kalacak aç susuz ve yerine yetirdi. Düz değil mi? Aç susuz kalıp bir ay, yani min like yasa bu video ya ha. Evet. Bir ay aç susuz kalacağım meşhurda Survivor için. Lan bir ay aç susuz kalma olmadı. Kur'an'da yazılıb ki susuz kalmak 20 günden artı olabilmez. Yaxşı, bir haftalık 10 günlük. Olabilir. Susuz zansız yani kalacağım. Ucuzan komanda yemek aktarmalıdır. Udana da yemek verir. Ama şey ama ya, bir tane şey ben ilk ortaya. Ay şey bak. Kan olmayacak. Ha. Kan, çünkü bak çiğ et yemeyecek çünkü kan haramdır. Demek bu videonun min like yazına da belki gelmiş. Ha, bak çünkü çiğ et yemeyecek çünkü kan haramdır. sonra bir de ki mesela özüm bildiğinde böyle şey eləmək haramdır yani. Bəli, yani bilirsiniz ki Azərbaycanda çalıştığımız kadar çok yani məşhur şeyler eləyirik de. Survivor Azərbaycanda bir tane Zev seçib ikinci olarak da bir seçirik. Yani başka adam seçmir. Başka Survivor seçen adam tanıyırsan Azərbaycanda? Yok. Tanıyırsan? Yok. Ayrıca yani ikinci. Ola bilər. Ama yani demeyelim ki yoktu ama saçan olan zayıf montajdı zattı belense. Çok parlamıyor. Sarı çeyledi. Ne öyle, kurma dedi. Bizzat telefon patladı. Vahmadan ağır izleme yaşlı. Öpürəmsi keçeyinde montaj. Yani montaj olan. Geçti video ya. Valla, demeli. Coşkun, sana bir daha söz edeyim. Saçma. Şıraklar içine şey doldurarsan birinden de. Sen Elmir'de hamısına tökçü kör olsun atanmazsın. Bu da biz olabilen kışkırtma gibi bir şey. Her videoda Elmir'e kışkırtma gelir. Temel uşağlar. Survivor bundan aitli ki. Burada sürenle. Kaçıp buraya sürenle yıkaladı. Gezeceği orada başka bir uşağı. Orada 4 tane seçim var. Birine basacak. Kül çıksa kül yüzüne hüşledik. Kül çıkmasa çıkmadı. 4 tane tutulka olacak yani. Birini seçin, hüfləsən, uçursan belə. Sonra gedəcək oradan özünə nə çıxsa çıxsa. Orada bir dənə şişə olacaq. Survivor dolduğu kimi daşı atacaq. Şişəyə nə vaxt, qırdı o zaman qalibdir. Bu da yəni qalib nə vaxt, nə tərk etsədi? Saniyə üzərində. Mənə üçün mən 10 saniyə elədimsə, Elmir 8 saniyə, Coşkun da 5 saniyə elədsə, Coşkun qalibdir. Sizdən xahişim kanala abunə olmaq unutmayın. 3000 abunə üçün həqiqətən çox həlləşirik. İnşallah 5000 abunə də patladıcı. 5-10 min abunə özəl zapı demişəm və 5000 abunə özəl də 5000 abunə də mənim hədiyyəm var. Bəli. Nə oldu ha? Xasta bura alın kim gəldi? Məzələr? O ki oldu da. Ha. Alışmasa Allah qızı bilə düşərik. Alışdı da gəmrağı söndü. Ha, gəldən bax. Elmir nə qaydın sən? Ay, ay koy yansın da. Aşkın ya. Coşkun oraya yandı bir meşe yayıldı. Ha bu niye yandırdı? Sonra dediler ki tabiata ziyan vur. Niye elədi? Ha kurumuş yol yedi ha. Abi kuruyum ben üstüm sana aşkın diye. Sen o alışız. Ay YouTube kabul edemir ha. Ne YouTube kabul edemir? Sen YouTube'a göre değil mi bunu? O yok ya. Hasta. Ne yandırdın ki? Bir şey gel. Aa, bak ha, gel. Ferit gelir, Ferit gelir. Yombalana yombalana gelir Ferit. Pencerelerden kesir. Ağrını gel. Yine sürünür. Sürün ağrı. Yine sürünür. Sürün ağrı. Pencerelere satır. Pencerelere satır. Sürün ağrı. Pencerelere satır. Sürün ağrı. Değil mi? Değil mi? Değil mi? Dedi. Telefona değmesin minara. Engelleri vurur. Aha kafası yarıldı. Sonuncu. Lan sen daha da attın.
gülmeliyik. Duruş qoy, səni də sözdə çəkmə. Şirak var içində şey doldurar səni birinlə gəlir. Sən Elmirdə hamısına tök ki, kör olsun atanməsin. O da biz ona bir qışqırtma kimi şey. Hər videoda Elmirə qışqırtma gəlir. Sədələndi. Tam, ay bula. Ay bula, dınır eləmə. Çox hərəkət o. Sonyan caydır. Bir dəqiqə qızı getdi orada. Əzələsi caydırdı. Ya uşaqlar, Survivor'da mənsə bir şey tarixində görünmür. Ay qırır. Bırakma artisti ya. Aktiyorluk eləmə. Açın da bir tane kamera. Bir tane baxaysan canız. Sürü. Kapı kim zor olardı? Ne oldu ya? Açı da kıçım görmedi. Dartındı ya. Ay bir tane koyarım. Ay bile zana da. Son defa. Razısan oyna yoksa yok. Ay ağım ağlıyor. Hemen giyirəm. Çıxdı. Bəyə nə çüstüm mən? Məzələrsən. Uşaqlar, Elmirin halaqətində pisdir, bir də onu göstər. İndi babi yiyib meydin adama bastıracaq. Nəysə uşaqlar, bilmirəm. Əgər oyun davam eləyə... Aa, oyun davam eləsin, Elmir. Sözün... Axı, ayağımı görmədi, çındı. Aa, biz neyini ya, Survivor, mən belə fikirləşməyəcək. Aa, sən dedim, özümə at gəldi, eləndə yıxılım, şilşüt olacaqdı. Sən də düzgün şey deyirsən, ney? Mən özümə attım, düzdür, bırak harab oldu. Ay, tumuşun da düşür. Hə? Nə sorular da? Nəysə, uşaqlar. Bugünlük bu qədər. Həqiqətən, yəni, bura gedəcəsiniz, yəni, çox sağ olun. Mən gözləməzdim, həqiqətən də belə ola. Elmirin axırı çox pis oldu. Elmir, bilmirəm, indi şəfa edirim, yoxsa söyleyim səni. Nəysə, uşaqlar, öpür hissi. İnşallah Survivor'ın yaxşısı gələcək. Əgər bu videoya 1000 like gəlsə. Öpürəm, siz sağ olun. Aaaa! Cındı! Ay bələ! Mən gözləməm. Mən evəndən tək edəcəm. Məsələn.